Səlim bəy, vaxtınız varsa sizlə bir mövzunu danışmaq istəyirdim. Buyurun, eşidirəm sizi. Siz İsa bəylə iyanə mövzusunu danışa bildiniz? Təəssüf ki, hələ danışa bilməmişəm. Təbii, İsa bəy bunu eşitsə, çox sevinəcək. Amma Anar bəyin şərtini ona necə deyəcəm? Bax, onu bilmirəm. Elə mən də onu deyəcəkdim ki, bəlkə biraz gözləyək. Nəsə, Anarın şərti mənim xoşuma gəlmədi. Leyla xanım, siz baş həkim olmaq istəmirsiniz? İstəyirəm, təbii ki, istəyirəm. Amma Anar Nigarı çətinliyə salmaq istəyir. Ona görə də bilmirəm. Leyla xanım, gəlin bu təklifi bir dəfəlik keç batmayaq. Bizim o ihanəyə böyük ehtiyacımız var.